Kanala abone olmağı ve bildirişler açmağı unutma. Sen deme. 7 ve 8. 8-ci dəki diskdir, həmişə kimi. Bu dəfə adam olacaq deyəsən. Dark, nə baş verir? Haradan eləmək lazımdır? Amma sırıq yenə. Of. Aha, vaxtlandı. Ne deyim, vaxtlandı. O, gözlə. Əsas olur ki, hər yeri bulamalıyıq. Vaxtlandı plus kubik var. Ala, gözlə, gözlə, gözlə. Bir də bula. Bir də bula. Bəhərəm, bəs mən buluyuram. Setkadan keçir yenə də. Çox maraqlı. Kubik gətirməliyik, kubika gətirməliyik. Bura nədir, bura nədir bəs? Buranı elədin də ta. Bə bu niyə belədir? Hər şey düzdür. Yox, ey, qulaq as. Bu nədir belə? Nə? Bu nədir, bu nədir? Neçi dənədir ondan? Buranı bulamaq üçün də təmiz ki, biri lap uzağa atsın, biri yaxına atsın. Hı-hı. Aa, bu düyməni basanda bu açılır. Bu düyməni basanda bəs? Bu düyməni basanda da şey olur. Nə? Çatmadı mənə, inansan hələ də fikirləşirəm. Gözlə, başa düşdüm deyəsən. Bir də tut, bir də tut onu. Amıq, başa düşdüm. Sən gedib tez kubiki götürüb qayıtmalısan. Hara ilə qayıdacam, bir dənə o maddə. Yuxarı necə, qulaq as da. Yuxarı necə çıxarsan deyim. Necə? Onu yaxşı bilmirəm. A, bildim, gözlə. Göz amıq, gözlə. Eləyəcəm edər şey. Bura sulanıb bax, deyəsən sən burdan qaçmalısan, sürətli qaçmalısan. Bir dənə bura gir, qaç, çoxu, çoxu. Eləcə qabülü sıx. Uf. Ha. Bax belə. Və indi isə... Amma ki, indi ən çatın olacaq, ey. 3, 2, 1. Yox, səhv portal dəyişdim. Səhv tayını dəyişdim. Sarıyı vurmalıyam. Hə. Hoppa, gel yenə şeylə, fırlan, fırlan. Tak, sarıyı dəyişməlisən, hə, sarını dəyişməlisən. Tak, 3, 2, 1. Öpürəm. Ay, bilə, paçtim. Öpürəm. Amma çox sürət lazımdır burada. Vurdum. Aysa, indi burada qaçasın, mən deyəndə digərini vurasın, özün çıxasın oradan. Bıyy! Qaç, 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 qaç. İndi vur. Dövay, tez, tez, kubik, kubik, kubik. Kubikin dalınca. Aaa, kubik yoxdur. Kubik yoxdur. Kubik, kubik, qaç, qaç, geri qaç, geri qaç. Ama qalan dahidir deyirəm, inanmırsan. Sən öl. Ama mənim beynim ona çatmadı, işte. Ay, bülə, yaman həyəcanlıydı, qutardı. İndi ən çətini. Yəni, ama ki, yəni ən çətini, yəni. 8 əmkə çətin olurdu sondakı. Ama ki, çox çətin olmurdu axırıncı. Ama ki, keçən dəfə düz bir saat əlləşmiş, ey üstündə. Ama ki, an axırıncı da öldü axı. Axırıncı, o mənada axırıncı yox, 8 idi o, disk axtarırdıq, yekə ventilator dayandırdıq. Ən çətin o idi dəqiq, asandı idi axı. Biz tapmamışdıq da, keçməyə asandı. İnsan kasası öz öncə kapandı, güvənlik kodunu girdim, ancaq kasa kapısı hala kilitli, kasa... Aaa, orada şey var, aaa, robot var. Uğraşa bax. Amma tulla onun suyun içində. Ala, danışırdı o. Ne danışırdı? A, o robot danışırdı. Danışında ne vecmeri, beni öldürmek istiyordu. Yok, öldürmedi, yakınlaşmıştım. Danışırdı o nesel. Danışında öz özünü ne istiyordu? Ama gör, orada o birisi şey var bir tane.
Burada aranca bir şey var. Tak, aranca bir şey bura lazımdı, bir de bura lazım. Kutuna mı kapı? Ama kutuna mı? Ha, vse çattı mene, çattı çattı. Bir deliyersen onu. Sen vurmalısın ayı. Akrobat bile. Bir de, bir de. Çoxu çoxu, ne var sulamık? Ay maladis. Düğme sende de ama, unutma. Biri ama, de vur. Ama mavi de lazımdı. Ha, vse. Puh, amık. 3-2-1 ne akıyor? Kayf. Sen öyle istedir bu. Aha, portal yeri. Demek neyse pox var. Ama bu oyun mende eğlenceyle, böyle sevilmeyle. Nah keçer. Ay bilet. Witcher'ı keçir. Yok yok, onu demek istedim. Witcher'ı keçer bilmir, heyf. Ama çok ləzzet edilir, çok. Mənə belə çok ləzzet edilen oyun hələ şey olmuyordu yani. Sen o kayfd. Ama sen getdin deyə mən koydum buraya, xəbərim var. Buradayım. Qalba yoba. Tak, biri buradan, biri de buralarda ardasa golümü aldı. Kutuna mı? Yox. Aha. Yox. Yox brat, yox. Yox bratella, yox. Bir dəqiqə. Olmaz da brat, tək sən ağlı deyil. Oyunu aldı, amık oyunu aldadım. Aldat. Gözlə aldatacağım indi. Uf. Çəkir. Əsrin şey bilet. Bilet. Hal turşki. Ama oyun benim IQ'mu yoxdur. Ay kişi olmaz da oradan görünmez divar koydular. Ama bir defa o görünmez divardan keçmişdim işte arasında. Bu divarı ile böyle koymuyor. Taptım. Taptın hani? Gel bura koy. Keç buradan. Kırmızıdan. Kırmızıdan keç bura gel. Ya da heşne, ya da heşne, heşne, heşne. Heşne eleme. Ha, vse da düzdü. Qayıt sarıya. Bura qoyasın. Yox, sarıya qayıt. Uy, bilet. Ayda! Mən çatdım. Ay, öpürəm, ay, öpürəm. Vse, disk ol... Uf! Uf! Ama göre disk axırdı da, hələ var disk. Buna bax, sən canqa, vaxtdakı seyfin yekəliyinə bax. Uf! Ama ikinci de hələ fikir ver, ikinci de. İkinci de, birincisi de olacaq hələ. Gözdə, ama gözdə hər tərəfimizdə bir dənə şey var. Elə ona fikir verirəm bəlkə. Ama bu lapiyəçə qalavalam kadar, bu nədir? Ama hələmizdə biri var, ben burada içindeyim, sen burada keçməlisin, ayılım. Hələ, oy bu sen buradakı da keçməlisin, ama sen buradakı da keçməlisin. Mən prosta belə eləyəcəm, bax. Ama sen buradakı da keçməlisin, hələmiz birini eləyirik. Hə, yaxşı. Yoxsa yox. Yəqin ki, ümid eləyirəm, ümid eləm elədi. Yoxsa yarım saat burada əlləşməyə fikrim yoxdur. Ama klozet eləyir, ooo, böyük böyük, qalavalon qalar. Babaş pusat lap axıdardı, çünkü Tomb Raider'da da belə. Ala, çıxışdı bura, dalba yox. Elə, onda okey, sorry. Of. Of. Amak ne pox yedin? Ne bileyim, prosto yedim de nese pox. Ne tavsiye oldu? Aaa. Aşet işte, yok. Bura koyarsan bak. Tak, bir sana koyarsan. Yo yo. Anladım seni amak, anladım seni. Birini bu aysa, vse. Seni çok güzel anladım. Biraz başka cür.
Demek... Yok tam da öyle değil. Öyle değil. Abi layıl içtim kaldım ha. Böyle tamam. Ben bildim sen fikrinde ne de. Razgon yığma burada. Buradan düşür. Bura. Hadi bir şurada gel kaça kaça prosto. Lan biraz lap çok razgon yığmak lazımdı. Amma başa düştüm. Gözde. Bura vur sen bir de bura vur. Bura ve bura. Gözde. Ara. Bir de bura. Okey. Aşağıya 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 aşağıya. Kaç biraz böyle. Kaç kor. Ve? Bir de elə. Gel bura. Kaç buradan ya. Təzdən yuxarıdan koyma işte. Burası biraz bura koymak lazım idi. Kaç yine. Kaç korkma. Yox lazım değil de. Amık lazım değil. Kaç prosto. Ha? Çatmıram axı. Gözde niye? Kobe ben şey yokluyum. O bilmez. Çatmır brad, çatmır. Razgon yığmaq lazım. Bildin niye çatmır Gözde? Gözde bil, ay bilet. Ay bilet. Yok Gözde, ben bildim Gözde, ben bildim. Neyse çatışmır, elə qabağa gedəm. Hop elə, bir dən hoppan, bir dən hoppan, bir dən hoppan. Nəsə çatışmır. Allah portal qoya bilirsəm də dalboyub qabağa tez. Ara. Qatıqsan ara. Hoppan. Gözəl biraz kim... razgonluyum. Hə, razgonla hoppan. Bəyətdəm. Dalboyub. Qırmızını da qoy. Portal qoymaq olur, çəkiş. Ben asan deyim. Hayda. Gəl. Ama koymuşum da. Bir bura. Ala. Ne baş verir? Bura çıxmağın mənası neydi axı? Deyim sağ, gedək deyicim sağ. Kubik lazımdır. Yalmaç, kubik lazım diye bize mavi şeyler ama lazımdır. Ama o safe ne üçündür ki? Bir dakika. O safe ne üçündür eğer çıxış buradadırsa? Bunun qabağına, nesel koymalıyıq ki bu şey olsun. Görsən 1, 2, 3. 3 tane pitanyanı keçirtməliyik. Qayda onda. Mən elə başa düşürəm yani. Bir tane mi düymə var? Orada. Gel mənim yanıma portal koymuşam. Kubik düşür. Kubik nəni portladırıq elə? Kubik. Kubik, düş bura. Amma çit yolunu tapdıq. Çoxlu kubik spawn eləyirik. Naxsa baklava. Xoy. Bizə sarı tüpürcək lazımdır. Bir nəfər aşağı qayıtmalıdır. Sən qayıt. Yaxşı. Qayıtmaq lazımdır. Sürçür amıq, fü blə. Temada oyub da brad. Amıq, gə qayıt bir dənə bura. Amıq, fü, gör nə gündədir. Gördüm, fü. Fü. Gəl sən get, qabaqda get. Amıq, kubik elə görsən, elə bil 5 dənə qız görməmiş ki. Ala, suya düşdü, ala, getmə. Amıq, suya indi. Sən ağzına pox, amıq. Bir pox yenmədin. Allah bıraxdım da bilmədim kubik. Bıraxdın bilmədən? Neysə də yozma da hər kim sözünü. Görünür ki bıraxdın. Birini də vur. Gözlə birini də bırax. Soğuma! Aha, sürüştün. Sürüşür. Bəlkə suya salaq çıxardaq yulsun. Çox gülməlisən. Qayıdırıq. Şey qoy da, portal qoyamıq.
Nəm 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 nəm. Gəl. Ayda sən tutmalısan ya orada onu. Ben mənə deyirəm amma. İkincini tutmalısan, ikincini. Niyə? Dönən metal paneli duruyor. Gözdə dönən metal paneli oradadır ki. Sən dur burada, sən dur burada. Sən dur burada, mən qaydım baxım. Bax. Bir dənə başqasını qoy, ikini val falan tut. Amp deyəsən qalabalıq. Ayda, tutdum temanı. Ayda, temaya bax ya. Nə deyim, nəymiş tema? Aa, mən ikiyi tutanda şey olur, oradan qapı zad açılır. Ala, tabı basılı saxla. Amık! Tema. Görəsən bir dən, amma iki dən də kubik şey eləsəm. Ha, indi, yox, kubikə dəymə, xiyar, dəymə, ha. Burada yox, əlimdəki yox olacaq. İndi sənə hansı lazımdır? Sənə nə lazımdır indi? Mənə lazımdır ki, deyəcəm dəqiqə sənə lazımdır. Baxdı, tıpoy olma. Özün tıpoy olma. Tak, gözlə, bir dənə biri tut, birincini. Tutdum. Tak, hə. İndi ikincini tut. Qatıq mısın sən? Yox, yoxluyuram. Aa, sırayla eləməliyəm, biraz yaxşı. Hə, sırayla. Biri tut, prosto, gəlləm. Birmi tutulub indi? Öz sarımdan, hə, keç gəl bura. Gəl. Sağla get, sən sağla get. Bana ver lan. 3-2-1 vur! Vurdum. Və yıxıldıq. Və qutardıq. Ay, bələ, mən nə üçünəm burada? Mən portal qoymuram, sən körsən. Ay, içinə bəhməz. Keçdik də, az qalıbdır. Huuu, amıq! Amıq, bir dənə qayıt arxaya, buna bax, fikir ver. Bu aranjı və haradandır burada? Amıq, amıq. Aranjı bir yana, bu niyə doğmur? Aha, başa düşdüm. Başda satıram ya, amıq, başda. Ora bir dənə bir damızı göy lazımdır ora deyəsən. Aaa! Tutdum. Tutdum amıq. Gəl çıxaq. Onu reverse edəm. Nə çıxaq o reverse olmalıdır. Tak, bu göy damcı bura tuluyor. Aa, portalın birini bura. Portalın digərində bura. Şurada. Pox kimi yapışır ha. Onda bu belə. Vəsio, hoppanırıq. İndi tullan. Bayaq elədiyini bilir. Ala, ala, yox, ala, yox. Bayaq elədiyini bilir. Bura qoy birini. Birini də bura. Ala, biraz bura. Hər şey var da düşdü. İndi bax. Getdi. Hoppanaq indi. Hoppamaqsan, gir hoppan. Sən, yox, gözlə o dəyisin ora sonra. İndi hoppan, indi hoppan. Gətə bayaq keçdiyin kimi keç. Qoyamıq, bayaq keçdiyim kimi döyük. Bayaq nətər keçdin? Bayaq keçməyin nə mənas var idi, bir yüzə baxım. Ay, bir görür! Amıq, görürüm, sənə burdan portal qoyamıram. Bura qoy, bura, yox, yox, yox. Burdan qoymalısan, bax.
Olmaz axı. Gör işarə qoyuram sənə. Qoydum ikisində. Səda indi gir oradan hoppan o tərəfdən. Dəqiq. Ana ki su hoppandı. Ay bilə. Ala yox, razqonla getməlisən ora. Ora razqonla tullanmalısın. Nə yaxşı dedin, amıq, nə yaxşı dedin, nə yaxşı dedin. Mənə suya salandan sonra nə yaxşı dedin. Ay millət, poy. Bırak. Məqsədimiz tərəfdən buymuş. Niyə bıraxdın? Gördün niyə bıraxdım? Dəli oldular. Oh yes! Ay, yox, elə bildim biri qaldı. Çox bize lazım da öldü, ama şimdi kesə bilərik. Alıq düyməni basacağım, görək ne olur indi. Portal. Sənə dur gəl, nə bıraxıyor. Bla, Mak, git. Mak, git, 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 git. Portal koymalı olasın, git. Kaydım. Ha. Bura koymak olur, Amık. Bura koymak olur. Ha, bura. Görsen. Amık. Amık. Ha. Bura koymak olur portal. Olmur. Ba, olmur. Ba, bura. Olmur da koy görüm. Bak da. Ba buran deyirəm. Bu bəlkə lazımdır. Nə bilim, hiç bilmirəm mən. Amıq açdım mən şey bu portalı. Sən birini bura qoymalısan deyə, sən birini bura. Məncə. Nə bilim ta. Gözde, düğmenin üstünde de dur. Durmuşam. Eh, bled. O, geçer. Hı-hı. Kesebildin ora? Yox. Mən istəyirəm bu tərəfə səni keçirəm. İşte orası dişi nətər. Hı-hı. Mən düymədən düşsəm mi sən də düşəsən 100%. Hə. Ay bir dəqiqə oradan buranı görmürsən sən. Bir dənə bax oradan buranı görmürsən. Yox. 100 görmüş olarsan bir dənə bax dəqiq. Ola baxdım da görmək olmur. Gözdə. Ə olur. Ha bura vur bir dənə, bax bura, bax bura. Ha indi görürəm. Ha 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 buranı gördüm. Pardon. Ha sən amıq, sən körsən. Deyirəm axı. Gəldi keçdim. Tanıdın nə qaldı? Vsyo. Həm iki şey elə. Gəl. Noobam, ya oranı bayağıdan görməmişəm. Hə. Ha, birini mən bura qoydum, ikinci hara qoymalıyam, bəyə da var. Sən iç hara. Ha, okey. İnanmıram, neujeli vsyo? Amıq. Ha bir damcı göyü de vurduk. Bir damcı göyü vurduk. Şio. Qayıdırıq onda. Uf. Şio, nəhayət brat, nəhayət. Birinci kimdir? Yan yana. Kimiz belə? Yan yana gəldik. Uf. Çıxı. Qapı açılmalıdır. Deyir, sən gördün şüb biz götümüzü zırıq bayaqdan. O kamera kirlidir ama... Nasıl? Bir şey deneyin.
Du vot, du vot amık. Ne? Sen ne istin amık bizden? Sen Aysa. Elə bunu eləmək lazım idi. Sən uçak vurmaq lazım idi. Ha. Saç 5'lik. Sən öl. 5'lik vurmaq lazım idi sən. Valla dayan görə yine baş verir. Kat sistem gelir. Qəşə kat sistem dəzdə. İndi onun içindən nə çıxacaq? Uy bilə. Elə də pafosundan açılır ki, içindən bir nəhəng zat çıxmalıdır. Gap New York çıxacaq içindən. Vay. Steam'in yaradıcısı. Adam. Yok, hayır, ama böyle büyük kapı ancak onun içindir. Sen başka hiç kime bu kadar büyük kapı lazım değil. Get de deyir. Sen get de. O şarik böyle yaman şeydi. Eğlenceli. Uy bile. Uy bla. Ala biz insanları itin götünə çox çıxartdıq, başa düşsən? Bir dəqiqə sus amıq. Vapşe. Bu oyun niye sevmezlerdi hemşire? Allah diyen ya bu insanları daha işte orasıdır. Ve bunlar da bilmirler de vardılar. Bence böyle baktılar. Ben de yapmadım diyeceler ki ay bile biz ne pox yedik. Sonradan robotlar ne kanlılar ne varlı. Bla. Все, а чем это unlocked? Bəli 100% oyunun yaradıcılarının şeyidir bu. Cheater də amma cheater. Aa amık. Bu bir sən nə qarmaqdı indi? Nə? O işçilərin adıdır. Hə də onu deyirəm də işçilərin adı. Hansısa bəzi işçinin yanında deyir ki, bax bu indi heç vaxt qulaq asmır. Deyir bu xəsisdir. Deyə heç vaxt və vaxtında gəlmir. Başa düşdün nə demək? Nə araq, indi qulaq asaq buna, var ha? Ləhamıq! Niyə vnimatili? Yəni, belə moment heç bir oyunda görməmişəm ki, belə hər bir işçinin bir özəlliyini desinlər. Mən bunu deyim ki, bu titr momentini videoya qoymanı olur, yoxsa... Yox, bax, bu titr momenti zordur. Zordur. Babat ideyadır. Oyun ümumiyyətlə öz ləzzət elədi. Yəni, iki nəfərlik çox mükəmməli oyundur. Məntiq baxımından, əyləncə baxımından, nə bilim, hər baxımdan baxımdır. Single-ı keç, sonra ikinin single-ını keçmək lazımdır. Hədə bilməm, eləyəcəm. Thank you for participating. İştirakçınız üçün təşəkkürlər bu Enrichment Center aktivliyində. Party səsi. Yuxarıda da... Məzələnir ya oyun.